Bakıda yerleşen gece klublarının birində ərəb turistlərə 6340 manatlıq hesab təqdim olunub. Bununla bağlı sosial şəbəkələrdə hesabı əks etdirən foto paylaşılıb. Hesabdan görünür ki, turistlər əsas maliyyəni atəşfəşanlıq üçün istifadə ediblər. Onlar buna təqribən 2000 manat pul xərcləyiblər. Xatırladaq ki, bir müddət öncə paytaxtdakı kafelərin birində nahar edən ərəblər 1143 manat pul ödəmişdilər. Bundan əvvəl isə Qəbələdə qəlyanaltı ərəb turistlərə 617 manata başa gəlmişdi.